Herkese salam, kanalıma hoş geldiniz. Gördüğünüz gibi uşaqları məktəbə qoydum, səhər yeməyimi yedim. Mən evdə heç kim tutmamış çölə qaçmaq istəyirəm, çünki uzun zamandır çölə çıxmıram. Çıxmıram necə, yəni uşaqları məktəbə aparım, gətirəm, mağazaları gəzmirəm. Ona görə də bugün bacardığım qədər çöldə olmaq istəyirəm, çöldə gəzmək istəyirəm. Gəlmişəm, evdəyəm. Çox gəzə bilmədim, çünki yoruldum. Hər yerini gəzə bilmədim. Amma mənə lazım olan qədəri, mənə lazım olan şeyləri al. Kim fikirləşibsə bu fikri halal olsun o insan qarşısında baş əyirəm. Çünki alışverişin xanımlar üçün nə qədər önəmli olduğu, yəni getməmişdən qabaqki bu havamla indiki qayıtdığım bu havam arasında yerlə göy qədər fərq var. Bu da təbii ki, alış-veriş, gəzirsən, görürsən, baxırsan, geyinirsən, soyunursan, onun təsiri var insan üçün. Düz orada çox çəkə bilmədim, çünki özümə də narahat idi. Hər dəfə əlində kamera çəkmək olmur, insanlar da narahat olurdu. Amma orada sizə geyimi otağımda göstərdiyim paltar, qutqalar var idi ki, hansı ki, soruşa bilərsiniz ki, onun hansını aldım. Mən onun dördünü də aldım, çünki nəyə görə? Çox böyük endirimlər var idi, yəni hal-hazırda indi mən onları almasaydım çox güman ki, vaxt zamanı yetişəndə mən onları çox qat-qat bahasına ala bilərdim. Özümə aldıqlarımdan səvayı uşaqlara da aldıqlarımı göstərmək istəyirəm. Uşaqlara aldıqlarım isə bir-bir göstərim, tez-tez göstərim. Ailəyə belə qollu kofta həmişə alıram, çünki niyə qollu alıram? Baxca içəridə nə qədər isti olsa da qış aylarıdır. Məncə qolları açıq qalan hissədə üşüyür, insan hiss eləməsə də üşüyür. Ona görə də nazik belə qollu koftalar almağa, çox almağa çalışıram, baxcada giyinsin deyinə. Bunun qiyməti 499 rublədən 119 rublyə eyni. Başqa ayla üçün belə bir kofta. ₺699-dən 149 rubl. Və sonuncu belə bir kofta. Bunun da qiyməti 499-dan 199 rubləyə endirimlə. Hamısının materialı çox yumuşaq, çox gözəldir. Onu da deyim ki, Gloria mağazası Azərbaycanda yoxdur bildiyim qədərilə. Amma olsa çox sevinərdim, çünki çox gözəl indirimlər olur və orada satılan paltarların keyfiyyəti, materialı çox-çox keyfiyyətli olur. Yəni, nə bilim, Azərbaycanda açılsa məncə çox gözəl olur. Mənə mesaj gəlmişdi ki, bu həftə indiriminiz var, amma mən çatdırıb gedə bilməmişdim deyə sonuna yetişdim. Artıq mağazanın içinə girəndə hiss olunurdu ki, burada bir savaş olunubdur. Oradan daşıyan daşıyıb, alan alıb, aparan aparan. Bu, family üçün bir koftadır. Bunların da materialı çox yumuşaq, çox gözəl. 499 rubləyədən 299 rubləyə enib. Bunun materialından çox xoşum gəlir. Digərlərinə nisbətən bu çox yumuşaqdır. Yəni, hətta özümə də axtararam ki, belə materiallı bir kofta olsa özümə alım. Həddindən artıq çox yumuşaqdır.
599 rubldən 249 rubləyə endirmə və sonuncu digərlərindən biraz nisbətən qalın belə bir pulver kimi deyim. Bu da 699 rubldən 249 rubləyə endirmə düşüb. Çox sevindim ki, belə bir endirimlə qarşı-qarşıya gəldim və bizə lazım olan, ehtiyacımız olan hər şeyi hamısını münasib qiymətə ala bildim. Mən heç bir endirimi qaçırdan biri deyiləm. Vaxtda biraz çölə az çıxdım. Az çıxdım və ona görə də xəbərim olmadı deyəndə yenə dediyim kimi mesaj gəlmişdi. Amma yenə də vaxt edib çıxa bilmədim. Heyfslənmirəm, çünki qarşıda bundan da böyük endirimlər tez-tez olur. Ona görə də bacardığınız qədər çölə çox çıxan mağazalarda almasanız da gəlsin. Çünki elə bir vaxtda, yəni gözləmədiyiniz bir anda elə bir mağazaya girə bilərsiniz ki, oradan bir sezonluq paltarlarınızın hamısını endirimlə alıb çıxa bilərsiniz. İndi keçək mən aldıqlarıma. Düzdür, orada görmüşdünüz, amma istəyirəm evdə də bir daha göstərim və qiymətlərin sizlə paylaşım. Mən o kurtkaların hamısı Off Price mağazından almışam. Burada şəklini görürsünüz. Çox gözəl mağazindir. Digər mağazalardan fərqi nədədir? Həmişə orada sezonla çox böyük endirimlər olur. Yəni, endirimi tuta bilsəniz, nə xoşbəxt insansınız ki, yəni, adi vaxtda bir alacağınız kurtka qiymətinə oradan girib 4 dənə, 5 dənə kurtka ala bilərsiniz, əgər endirimi tuta bilsəniz. Ona görə də mən o mağazaya tez-tez gəlir. Yaz payız aylarına məncə daha rahat giymək olar. Buna bənzər bir dənə başqa kurtka deməyək. Varımdır belə kürk fason. Amma o qara rəngdədir. Həm də onun belə zonluqları yox. Kirişkənlidir onlar. Kirişkənlidir. Bunun rənginə görə aldım. Cib yeri də var. Açmaq lazımdır. Yəni, dəyişik-dəyişik giymək mümkündür. Giymək olar. Qiymətin soruşsanız 3799-dan 549 rubliyə. Əsasən mən qara rənglərdə çox sevirəm. Amma qara rəng çox almaq istəmədim. Çünki hamısı qara-qara para kimi. Biraz rəngli olsun, fərqli olsun. Bu əsasən yağışlıq materialdır. Yəni sevindiyim o oldu ki, dördü də bir-birindən fərqli oldu. Heç biri bir-birinə oxşar olmadı. Həm zamoklu, həm düyməli. Və buradan yanından istədiyiniz qədər enlədə bilərsiniz, bədən ölçünüzə görə tənzim eləyə bilərsiniz. $6999-dan 499 rubliyə, yəni InCity markasından. Buradan rəngi necə görünür bilmirəm, amma əslində qara deyil rəngi. Tünt göy rəngi var və xoşuma gələn nə oldu bunda? Bu qıraqdakı kürkləri düyməlidir. İstəsən çıxartmaq olur. Yəni, bu da özünə görə başqa bir gözəldir. Başqa bir modeldir. Bunu da kapşonun içində görünür. Tükləri var. Bunlar da çıxır. Arxasından tənzim olunur bu da. Bədən ölçüsünə görə. Bunun cibləri biraz boldur. Burada da cibi var. Yanda da cibi var, hətta yuxarı hissədə də cibləri var.
da yine InCity firmasından 6999'dan 599 rubliye. Ve sonuncu, bu biraz öz kutkama çok benziyor. Qaralıqda, formalıqda, balonkalıqda. Bunun bir farkı odur ki, içi mexlidir. Kapşonkası da mexlidir. Bunu da biraz tereddüt elədim. Tereddüt elədim. İndi deyim neyə görə. Deyinin baxın. Sanki mənə biraz dar gəlir. Balaca göstərir məni. Bilmirəm, modeli belədir. Yoxsa mənə belə gəlir. Amma bunda biraz tereddüt edirəm. Bəlkə bunu aparatımı qaytardım. Yəni, o birisilər qədər içində rahat özümü hiss edəmirəm. Amma gözüm də doymur, qaytarmaq da istəmirəm. Bilmirəm, siz nə düşünürsünüz, nə, bu barədə nə deyə bilərsiniz? Yaraşdımı, yaraşmadımı, qaytarımı, saxlayımı? Fikirlərinizi yazsanız çox sevinirəm. Mənim üçün çox önəmlidir. Biraz daha, bir iki gün daha fikirləşməyə vaxtım var. Fikirləşib siz də kömək olsanız ya aparıb qaytararam ya da qalar giyinərəm. Bəlkə koftam qalındı. Ona görə mənə biraz sıxdı, dar gəldi. İçim məhlü deyilsə qolaçıq. Yaz aylarında iki qolaçıq kofta ilə rahat giymək olar. Bunun qiyməti isə 10.399-dan 1.199 rubliyədir. Aldıqlarım bu qədər. Sizinlə paylaşdım. Çox sevindim. Rusiyada yaşayan xanımlar çoxdur. Baxırlar, bilirəm. Yəni, istəsələr mağazalardan gedib rahatlıqla ala bilərlər. Ən azından iki mağaza haqqında məlumat verdim. Endirimlər haqqında məlumat verdim. Məndən bugünlük də bu qədər. Ümid varam ki, video xoşunuza gəldi. Ümid varam ki, işinizə yararlı bir video oldu. Yenə dediyim kimi, öz fikirlərinizi bildirsəniz, şərh yazsanız, əgər hələ də abunə deyilsinizsə, abunə olsanız, çox sevinərəm. Sağ olun, gələn videoda görüşənə dək.